Deməli, La ilahe illallah şehadetini biz necə başa düşürük? Birincisi mənası. La ilahe illallah şehadeti olur ki, Allah'dan başqa ibadata layık haq məbud yoxdur. Bak, kamil formada belədir. Eğer məsəl üçün sən desən ki, Allah'dan başqa ilah yoxdur, bu naqis olar. Çünkü Allah'dan başqa ibadet olunanların var olduğunu biz bilirik. Bunu inkar edə bilmərik. Allah'dan başqa ibadet olunanlar hamısı nədir? İlahlardır, amma ibadete haqqı olmayan ilahlardır, batil ilahlardır. La ilahe illallah kəlməsinin gerçək və dolğun mənası nədir? Allah'dan başqa ibadete layiq haqq məbud yoxdur. Burada iki hissə ayrılır. İnkar və təsdiq. İnkar hissəsi nədir? La ilah. Yoxdur ilah. Təsdiq hissəsi nədir? Allah'dan başqa. Yəni Allah'dan başqa haqq ilah yoxdur. Allah'dan başqa haqq ilah yoxdur. Eğer biz bu şəhadətin birinci hissəsini götürsək, la ilah, ilah yoxdur desək, bu insan ne olur? Ateist olur. Allah'ı inkar etmiş olur. Təsdiqsiz, təsdiq etməsə. Amma sadəcə təsdiq etsə, sadəcə təsdiq, Allah'ı təsdiq etsə, amma inkar hissəsini təsdiq eləməsə, la ilah, Allah'dan başqa olanları inkar etməsə, bu adam müşrik olur. Niyə? Çünki Allah'la yanaşı digər ilahların da varlığını qəbul etmiş olur. Ona görə kamil tövhid əhli olmaq üçün bu ikisi mütləq birdə cəm olmalıdır. La ilahe illallah. Allah'dan başqa artıq Allah'ı təsdiq edirsən, ispat edirsən, haqq ilah olduğunu ispat edirsən, digər ilahları isə hamısını inkar edirsən. Allah'dan başqa ibadətə layiq haqq məbud yoxdur. Mütləq ikisi bir yerdə gəlməlidir. İkisindən biri əskik olarsa, şəhadət yarımçıq olur. Yəni ilahlar var və onlara ibadət də var. Allahdan başqa haqq ilahdır. Bir dənə haqq ilah var. O da Allah. Digərlər də ilah adlanır. Daş, ağac, qəbir və s. Nə insanlar nə ibadət etsə də, o nədir? O ilah hesab olunur. Yəni məbud, ibadət olunan. İnsan nə ibadət edirsə o məbuddur. İbadət olunan. Amma ibadətə haqqı varmı? Yox. Allahdan başqa ibadət olunanların heç birisinin ibadətə haqqı yoxdur. İbadətə haqqı olan məbud, ilah yalnız Allahdır. Ayələrin birində Allah Subhanahu taala buyurur ki: "Və qada rabbuka əllə təbudu illə iyyəh." Rəbbin yalnız ona ibadət etməyi buyurmuşdur. Bax, "Və qada rabbuka əllə təbudu." Rəbbin buyurmuşdur ki, ibadət etmə. İllə iyyə. Ancaq ondan başqa. İnkar və təsdiq. İkisi də var. Peyğəmbər sallallahu aleyhi ve sellem Məkkə müşriklərinə La ilahe illallah'ı dəvət edir. Yalnız Allah'a ibadətin olmasını onlara dəvət edir, çatdırır. Başqalarını isə inkar edir. Başqa ilahları. Onlar nə deyirlər? Deyirlər ki, Əcəaləl əlihətə iləhən vahidə İnnə hədə ləşəyun ucab. Bu qədər ilahları bir ilah mı etdi deyir. Bu həqiqətən çox yəni əcaib, qəribə bir şeydir. Yəni Məkkə müşriklərin iman etməməsinin səbəbi budur. Allahı əslində qəbul edirdilər. Allahın hətta yaradan olduğunu da qəbul edirdilər. Amma problemləri nə idi? İnkar hissəsi onlarda yox idi. Yəni Allahdan başqa ilahları inkar etmirdilər. Allahı qəbul edirdilər. Allaha da ibadət etdiklərini deyirdilər. Amma Allahdan başqa ilahlara da nə edirdilər? İbadət edirlər və bunu haqq görürdülər. İsa surəsi 36-cı ayəsində də buyurur ki: "Va'budullaha və la tuşriku bihi şeyə." Allah'a ibadət edin, ona heç bir şeyi şərik qoşmayın. Va'budullah Allah'a ibadət edin əmirdir və təsdiq forması. "Və la tuşriku bihi şeyə." Və ona heç bir şeyi şərik qoşmayın. Yəni o digər ilahların hamısını neysən inkar edirsən və tərk edirsən. Və bu da olur sənin həqiqi la ilahə illallahın təsdiqi.